gəlib bağa baxıram. Bu belə də gəlir. Ancaq ki, başqa dərman açılmayan sahələrdə də bunlar var. Bu hava namısa armud vəbşi pis gündədir. Pirvəli Məmmədov 15 ildir ki, Qubanın aşağı Atuş kəndində təsərrüfatçılıqla məşğul olur. Fermer əsasən alma və armud ağacları becərir, lakin o son 2 gündə bağında qəribə xəstəliyə rast gəlib. Xəstəlik yeni çiçək açan ağacların tumurcuqlarının solması ilə müşahidə olunur. Bu da əsasən almanın Golden Delicious və Slava Pavizitsiya növlərində rast gəlinir. İkinci müalicəni edəndən sonra üst sahəmə gəldim. Gəldim, gördüm ki, bağ məni açmır. Mənim xoşuma gəlmir. Ha, keçdim armudla, məsəl üçün, Golden Duchess-lərdə. Yəni, gördüm ki, bu ya dərmanın təsiri də ya bilmirəm, havanın təsiri nə idi bilmirəm. Ona görə də ki, lazımın mütəxəssisləri dəvət etdim. Mütəxəssislər deyəndə, üzrəklərin deyərləri nədir, nə deyir. Görürəm ki, bağda məhsuldarlıq yox, məhv olub gedir. Bu xəstəlik Pirvəli Məmmədovla yanaşı bir çox təsərrüfatçıların bağlarında da müşahidə olunur. Fermerlər xəstəliklərin qarşısını almaq üçün Quba rayon kənd təsərrüfat idarəsinə və Quba regional aqrar elm və informasiya məsləhət mərkəzinə müraciət ediblər. Adı çəkilən qurumların mütəxəssisləri bağa baxış keçirdikdən sonra meyvə ağaclarından nümunələr götürülüb. İlkin olaraq mütəxəssislər bildirir ki, buna səbəb yaz aylarında havanın qeyri-sabit keçməsi olub. Bunun da əsas səbəblərindən biri, mən mütəxəssis kimi sizə deyə bilərəm ki, bu saatki vəziyyətdə kəskin temperatur fərqinin olmasıdır. Yəni, gecə ilə gündüz arasında hal-hazırda temperatur fərqi 20-25 dərəcə fərq eləyir. Eyni zamanda qış müalicəsində müəyyən o atılmış preparatın, göydaşın, mistulfat tərkibli darmanın bəlkə də köhnə olması. Bunun nəticəsində məsələn bitkilərdə bu cür biraz anormal proseslər yəni baş verir. Meyvə ağaclarından götürülən nümunələr laboratoriyalara göndəriləcək. Xəstəliyin mənşəyi məlum olduqdan sonra lazımi tədbirlər görüləcək. Rahim Qafarlı, Ələkbər Məmmədbəyov, Yusif Məmmədov, Quba.